Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun ərazisində təşkil edilən təqdimat mərasimində 100-ə yaxın fermer iştirak edib. Yaşıl yem istehsalı qurğusu, həmçinin müxtəlif təyinatlı agrorobotlar və agrodronlar nümayiş olunub. Heyvandarlıqla məşğul olanların diqqətini təbii ki, daha çox yaşıl yem istehsalı qurğusu çəkib. Yerli istehsal olunan yem konteynerinə təxminən yerləşdirilən 1 kilogram dənli bitki bir həftə ərzində tam yetişdirildikdən sonra təxminən 7 kilogram yaşıl kütlə əldə etmək mümkündür ki, bu da yerli fermerlərimizin mövsümdən asılı olmayaraq həm iri və xırda bunuzlu təsərrüfatlarda, eləcə də quşçuluq təsərrüfatlarında mövsümdən asılı olmayaraq yaşıl yem kütləsi ilə təmin etmək imkanı verə bilir. Yeni qurğuda yaşıl yem ekoloji cəhətdən təmiz hidropon üsulu ilə hazırlanır. Mütəxəssislər bildirir ki, yemləmədə tətbiq edilən bu yeniliklə ət, süd, eləcə də yumurtanın kəmiyyət və keyfiyyətini yüksəltmək mümkün olacaq. Yaşıl yemlə alınan süd həm keyfiyyətli olur, bütün vitaminlərlə zəngin olur, keşif olur və südün məhsuldarı, heyvanın məhsuldarlığı da 2 qat artır yaşıl yemdə. Çox səmərəli. Mən deyərdim ki, valla bunu tərtib eləmək lazımdır. Bu fermerlər üçün ən əlverişli üsuldur. Tədbirdə qaramalı o cümlədən ev quşlarının yem konteynerində istehsal olunan yaşıl yemlə yemlənməsi əyani şəkildə göstərilib. Bundan əlavə, müxtəlif təyinatlı agrorobotların və agrodronların iş prinsipi də nümayiş olunub. Konteynerlərin gündü 120 kilogram istehsal gücündən başlayaraq 20-30 ton hətta stasionar şəkildə qurulan yem istehsal qurularının istehsal gücünə çatdırmaq mümkündür. Buna görə də bu kiçik, orta ölçülü, həmçində iri bir neçə min baş hətta heyvan saxlayan fermer təsərrüfatlarına bu konteynerlərdən quraşdırmaq və onu yem mənbəyi kimi istifadə etmək sərfəlidir. Yem istehsalı konteyneri və digər innovativ qurğuların növbəti təqdimat ünvanı Şəki şəhəri olacaq. Xaliq Qurbanlı, Sədan Zeynalov, Əfsanə Mehdiyeva, Xəbərlər.